Xoş yapsın qardaşlar. Burada özünüzü təqdim edən zəhmət olmasa. Abuşlu İlham Abuşoğlu. Abuşlu? Sizinki? Bağıyev Erşad. Bağıyev Erşad. Nərman oğlu. Bəzən elə familiyalar rastıma çıxır ki, qarbama cəhəb. Bağıyev, biriniz daha deyişdirəm. Bağıyev. Abuşlu familiyasında biriniz daha deyişdirəm. Abuşov eşitmişəm. Abuşlu, əvvəl Abuşov olub, sonra... Hə, Abuşov, bu Abuşlu yəni sonradan dəyişdirsə, eləmi? Hə. Buyurun, qoş gəlsin studiyamıza. Problem nədir? İnşallah problemlə bağlı bir danışaq. Problemimiz budur. 2022-ci ildə, elə bil 2005-ci ildə mən ev almışdım. 2005-ci ildə haradan ev almışdır? Əliağa Şıxlinski 39B. Bu hansı tərəfdə yerləşir? Köhnə Əhmətli. Köhnə Əhmətli, Əliağa Şıxlinski küçəsində. Neçə otaqlı mənzil? Köhnə Günəşli. Üç otaqlı ev almışdım. Bina ev almışdınız? Bəli, bina evi. 16 mərtəbədir, 12-ci mərtəbədə almışdım. O ev, demək keçmiş Şin zavodu var idi. Onun Şin zavodunda Gül Məmməd adında bir nəfər adam uzun müddət orada işlədiyinə, çox uşaqlı olduğuna görə oradan elə bil hökumətin dağılan vaxtına düşüb. Yəni Sovet hökumətinin dağılan vaxtına? Sovet hökumətinin dağılan vaxtına düşüb, Fövqəladəyə təhvil verilməyib bina. Veriblər də, zavod paylayıb ki... Zavodun binası olub orada? Bəli, zavodun binası. Öz işçilərinə paylayıb? Öz işçilərinə paylayıb, order verib, qupsa olmayıb. Sonra deyib, dövlət gələcəkdə nə var, Fövqəladə təhvil götürər, onda... Qupçalaşdırarıq. O cümlədən demək çox şaxlı olduğuna... Buna çox mənzil, çox otaqlı mənzil verməli, məcbur olublar. Üç otaqlı biri olub, mənim aldığım mənzil. Bir otaqlı da onun yaxınlığında bir mərtəbə. Yan yana, eyni mərtəbədə. Eyni mərtəbədə, 82-84-cü mənzili buna veriblər. Sonra bir müddət keçəndən sonra Bağıyev İlşan bu 2001-ci ildə bunu alıb. 2003-cü ildə. Bir otaqlını alıb. Bir otaqlı. Bir 2005-də mən aldım. Sonra el oldu ki, Gül Məmməd adında adamdan aldıq. Sonra bir müddət keçəndən sonra tez-tez maraqlanırdıq ki, bu evin sənədləri dövlət tərəfindən sənədləşdiriləndə biz də sənədləşdirək. Hər iki evdə evin orderi də ayrı idi, elə mi? Yox, bir yerdə idi. İkisinin bir orderi bir adama verilib. Yəni o binada 4 otaqlı mənzil yox idi. Onlar da 5 uşaq. Ər, arvad 7 nəfər idilər. Onlara ona görə də hələ bir şey ki, 4 otaqlı yoxdur deyə. Onlar 3 otaqdan 1 otaq. Onu bir otaq sizə necə satıb? Yəni o üzbəüz otaqları veriblər onları Şin zavodda. Bildim mi verib? Onu necə sizə satıb? İndi mən bir otaqlı ehtibarnama düşdüm. 3 otaqlı orderin alır. Ehtibarnama verib, ona da mənədir. 200-ə da. Bəli. Amma orada qeyd eləyib bir otaqlı. 3 üstə gəl 1 idi. Bəli, qeyd eləyib. Deməli aradan 20 ildən çox keçdi. Ardası 2022-ci ildə idi. Mən, bəli, 2022-ci ilin iyun ayı. Mən elə oldu bir... Qohumumuz var, deyək ki, bir nəvəsi, Ümmətov Şahin Sərdəroğlu. Çox bir neçə dəvə məhkum olunmuş adamdır, dələduzluqdan bağlı. Nəsə, bizim həyətdə böyümüş adamdır, Aldaqlarını Qaradeyin kəndində. Həyətdə böyümüş adamdır, ailə üzvünün... Ailəm bibim nəvəsdir, ailə üzvlərindən biridir demək olar. Çox bununla yaxınlığım olub, məhkum olub Bakıda 6-cı kolonda yanına getmişəm. Nəsə, uşaqlığımız bir yerdə keçib, bu bir dəvə nətər olsa, mən bunun yanında sözüm açdım ki, bəs yaxın vaxtı mən evim sənədləşdirməliyəm. Dedi ki, sənədləşdirmək, mən səhkum eləyim. Dedim, yaxşı, nə olar? Özdə bilirsən ki, dələduzluğuna necə? Bilirəm, amma mən nə dərəcdə bilirəm? Mən inanmırdım ki, bu mənim uşaqlığım dostu ola, mənə qarşı belə olsun. Özü də bunun adı Şahin hallanmır, hər yerdə Hacı Şahinə özünü adlandırıb, bu Hacıdır bu. Nəysə, bir müddət keçdi, bu yavaş-yavaş söz qızışası oldu. Mən dedi ki, 1000 manat, 1500 manat, o xarici çıxar, mənim də imkanım var. Heç sən pul verməyə lazımdır öyle, mən özüm həll eləyərim. Dedim, yaxşı. Əslində pul vermək istəyirdim buna, sonra... Sənədləri getdi Gülmə Məkildən aldıq, Noxanadan, Məktəqədən. Aldıq, getdik. Getdik Həsən adında bir vəkilin yanına. Dedi, mənim bir vəkilim var, aparırıq onun yanına. O mənim işçimdir. Mən ayda maaş verir. İşçimdir? Bəli. Vəkil, dustağın işçimdir. Bəli.
Neyse, mən də sözünüzü inandım buna. Yapardıq həmən vəkilin yanına, Həsən müəllimin yanına. Sənədləri təqdim elədim. Sözünüzü mən onu vermək istəmirdim. Niyə görə? Dedim, Həsən müəllim məsəl üçün dövlət adamıdır, vəkildir. Kabinetdə oturub bu, yəni bu mümkün olan şey deyil ki... Neçə sayıdı Hükməslahxanasındaydı? Mən o dəqiqliyini bilmirəm, deyə bilərəm. Amma Hüquq Məsləhxanasında otururdu da adam. Bəli, bəli, bəli. Yəni, rəsmi vəkil idi da. Rəsmi vəkil idi. Onu yəni soruşam ki, vəkil idi yoxsa yox? Vəkillər kolleqiyasında olmuşam, bunu hamısını təsdiqləndirmişəm. Sonra başqa, indi qoy, sonrasını deyərəm. Nəysə, bu sənədlər verdim, dedim, bu nə qədər müddətə çəkər, dedi, 10 gün, 15 günə. 10 gün keçdi, 15 gün keçdi, bu alınmadı nəsə. Gördüm ki, yavaş-yavaş bu uzanır. Tez-tez zəng eləyirdim, deyirdi, narahat olma. Demək, o müddətdə bu Hümmətov Şahin kəndə gəlib gedirdi. Mənim qardaşım var, kətdə yaşayır. Mənim qardaşıma dedi ki, bəs mən uzun müddət həbsdə olmuş adamam. Daha o qədər cavanlığımda dələduzluq eləmişəm. Siz mənə buradan torpaq yerinə zadını alın. Heç olmasa, mən ölümümü siz götürəsiniz, heç olmasa. Mən heç kətdə, heç kimim yoxdur. Çünki onu kənddə atasını, anasını mənim atam, anam dəfn eləyir. Ağacın. Yas yerində, hüzür yerində hamısını onlar dəfn eləyib. Bu ailənin üzvü kimi, bunlar biz də razı, mənim qardaşım da razılaşdı. Kənddən bir torpaq yeri aldı buna. Daha doğrusu köməkli elədi alınmağına. Gətdi Ağdaşdan kubiklər zaddar tökdü, materiallar zaddar. Ağdaşda çox böyük material zaddarı var, sexləri. Orada... Daha doğrusu orada da həmən oranın müdürünün kimlənsə orada tanış olub, vəd verib ki, 5 manat deyil, 10 manat verirəm. Necə bir biraz nisəyə verin mənə. Ödəyərəm daha yavaş-yavaş. Nəsə daşıyıb materiallardan töküb, ev ustalar tökülmüş deməkdə olsun. Mən də yavaş-yavaş burada özümə şübhələndim ki, bu nətər bu? 10 günə deyirdi, bir ay çəkdi, bu düzəlmir. Bax, bir şey soruşum sizdən. Buyurun. Siz heç, məsələn, binanızdakı adamlardan soruşdunuz mu ki, özəlləşdirən var, yoxdur? Yox, həmişə soruşmuşam, olmuyor. Heç kəs yox, bəs onda bilirsiniz, baxırsınız ki, heç kəs özəlləşdirə bilmir. Siz niyə belə cəhd elədiniz? Mənim tanışım var, ben eləyərəm. Nəsə də, aldanırsın. Aldandım bəli. Nəsə, bir müddət keçəndən sonra mən yavaş-yavaş tanışması oldum. Dedim ki, bu niyə belə uzanır, mən sənədlərimi geri qaytarın. Bu, kətdə də biraz qardaşlarımız adım biraz qızışdırdı ki, mən burada sənin qapında çörək yiyirəm. Bu ev tikirəm burada. Bu nəyə tələsir ki, mən öz ailəzin üzvüyəm. Nəsə inandırdı onları da. Aradan bir müddət keçəndən sonra bunun həyat yoldaşı peyda oldu. Şamilova vəzirə, hansı ki... Peyda oldu nədir yanı? Bu... Subaydı. Absalli... Evli deyildi. Evli deyil. Qeyri-qanunlu. Qeyri-qanunlu yoldaşı çıxası oldu. Bu da... Şamilova vəzirə Kamil qızı. Şamilova vəzirə? Vəzirə Şamil, Kamil, Kamil qızı. Uzun müddət polisdə işləyib, polis mayorudur. Axırıncı dəfə 17-ci bölmədə işləyib, tədqiqat işləyib. Mən elə oldu ki... Mayor, polis mayoru. Polis mayoru. Nəsə ki, bu da gələsi oldu bizim kəndə. 7 ay mənim qardaşımın evimdə kətdə. Bunlar həftədə bir dəfə 2 gün, bir gün, 2 gün gəlirlərdi. Bunlarda qalırlardı. Yazıqlar işçi, qaz da yoxdur, işçi yorğan döşəklərini onlara veriblər, özləri soyuq otaqda yatıblar, nəyəsə belə yaxşı qonaq kimi qəbul ediblər, 7 ay onlara geyib gəliblər belə, yaxşı ən yaxın qonaq kimi qəbul ediblər. O müddətdə mənim anamın da 90 yaşı var, 90 yaşında bu pastel rejimində yatan hansı ki əsil hazı nəsli olan adam dedi ki, uşaqdır. Oradan bura gəlib, məhkum olun və ona baxmayaraq, da gəlib bizə sığınıb, qəbul eləyək. Nəysə, o pastildə yata-yata pensiyasından kompensiyada aldı, apardım onu bina, təzə kətdə tikdirdiyi binaya, ustalara konfetdən çay verdirdi, xeyrda verdi, nəysə belə. Bir müddət keçəndən sonra mən yenə buna müraciət elədim, dedi narahat olma, gəldim Həsən müəllimin yanına, vəkil Həsən müəllimin yanına, dedim ki, mən atqaz eləyirəm, mən bu sənətləşməyi, mən sənətlərimi qaytardım. Sənətlər daha doğru. Evin bütün orderiniz adlamısı versin olur, orijinal orderiniz, sənətləri. Hamısı. Vay, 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 vay. Nəsə inanmışam.
Həm də etibarnama da verirsiniz? Etibarına, bəli, hamısını vermişəm. Nə etibarnaması verirsiniz? Ala bilər, tapa bilər, hər şey elə bilər? Yox. Sadəcə etibarnama elə bil, Gülməmməd ev Gülməmmədindir. Gülməmməd ev dövlətə təhvil verilməyib denən etibarnama mənə verib ki, 25 illik. Nə vaxt dövlətə təhvil verirlər buna, çağırarsan məni sənədləşdirərik, yəni keçirər yadına. Sənin adına, qupçanın adı sənin adını eləyərik. Neyse, bu bir müddət keçəndən sonra mən yenə başladım, həmən Həsən müəllimin yanına gəldim, dedim sənədlərimə geri qaytar. Bu sözünüzü atqaz elədi, dedi ki, niyə görə mən qaytarmalıyam, dedim. Sənə mən işin yarısını görmüşəm, mən ağzımın çörəyini kimi əsəb, niyə görə verməliyəm? Sən narahat olma, çıxı gedişinlə məşğul ol, iş sənədlər hazır olanda mən səni çağırırım. Mən bilirəm ki, bu ev sənindir. Nəsə bir müddət keçəndən sonra elə oldu ki, bu Gülməmməd gilə evin əsliyyəsi gilə tez-tez gedib gələsi oldu. Dedi ki, da mən sənə hər şeyi hazırlayıb sonra. Sonra aradan bir müddət keçəndən, aradan bir il keçdi. Bir il keçəndən sonra mən elə bil, sənədlər tam hazır olanda gəldi, mənim adımı yox, keçdi. Fuad adında həmən Vəzirə xanımın qardaşının adına çıxarış çıxarıldı. Sonra keçdi bu Şamilova Vəzirə xanımın adına. Mən dedim, bu nə oldu? Mən dedim, bu nə oldu? Sən de var, evin adı. Bəli. Sağlıq kitaba. Keçirdi kitaba. Vacanlar. Mən dedim, bu nə söhbəti? Dedi ki, Gülməmməd evin əsl yiyəsi xəstədir. Yaxın vaxtda bəlkə də öldü. Aha. Ona görə tez bəzar, mən də sizin gəlininiz, nə fərq var? Mənim adıma tez bazar keçirdim ki, 3 günə, 5 günə, bir həftəyə keçirərim sənin adına. Niyə bə sən öz adına keçirmədin? Neyse da, belə... Siz də razılaşdınız? Biz də razılaşdıq, yox, ucaya keçirib mənsiz. Mənsiz keçirib ucaya. Vay, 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 vay. Aradan bir müddət keçdi, bu ilə 10 gündən sonra, 20 gündən sonra, 10 gündən sonra, 20 gündən sonra. Sonra dedi ki, bu sənədləri sonra çox çəkmədi, Vəzirə xanımın adından keçdi Elvin adında bir adamla, oğlanın adına. Həmən Şamilova Vəzirə xanımın adından keçdi Elvin adında bir adamla. Alqı-satqı ilə yoxsa nə ilə? İndi bunlar eləyib nə yollansa. Bilim. Sonra mən işdən hal biləndən sonra oradan qardaşlarım, ailə üzvlərimiz biraz səs-küy qaldırdı ki, bu nə oyundu. Bu da evdə tikilməkdə davam eləyir orada. Eşdim o material aldıqları adamı da hamısını anladıqdı. Çox keçmədi, çox keçmədi. Mən bu şikayəti qaldırası oldum. Bu da dedi ki, evi alqı-satqı eləmək üçün 90 min pul lazım. Sizə deyil? Mənə deyil. Nə alqı-satqısı? Yox, əvvəl dedi ki mənə, mən bu evi elə bilmək ki, mən bunu pulsuz çıxarış çıxartdırmışam. Elə bilmək ki, bu pulu, bu evi çıxarış çıxartmağı mən pulsuz eləmişəm. Dedi, əvvəl birinci başlanğıçda dedi ki, 1000 manat verərsən, elə belə ora qaç, o sənədlər düzəltməklə bağlı. 1000 manat verdim, sonra 1500 manat verdim, sonra 1000 manat verdim. Onun üçün bu 3500-ə qədər verdim bunu, çox müddət keçəndən sonra bu işlər tam sənədləşəndən sonra dedi ki, Cuya mənim yoldaşım, üzr istəyirəm, bunu kətdə gəlib ev tikməklə bağlı, kiməsə söz deyib, bu da fövqəladə MT-yə zəng eləyib, Akaz Vasi Baxtarış deymiş, MT-yə bunu tutub aparıb, 150 min cərimə eləyib. Dedi ki, sən mən yoldaşın 150 min cərimə eləyibdir, mən pulumu verəsəm. Bibin əvən dedi. Bibin əvəz, dedim, bunu... dedi, yaxşı, hər şeyi keçirəm sənə, hər şeyi keçirəm sənə. Bu evin sənədləşməyinə bundan sonra 20 min də verəsən, mən sənədləşdirib verim sənə. 3000-də verirsən. 3000-də verirsən. Üstündə 3000 verirsən. Sən çox olmaz işdə. İndi fikir verin. Mən çox evdə səs-küy yarandı. Dedi ki, o 150 min verdiyini bağışlayıram. Sizə 20 min də verin, keçirim adıma. Dedim, yaxşı. Nəsə, yaxşı yox. Getdim 30% ilə kredit götürdüm. Kətdə, həyatda qardaşlarımızın hamımızın mal-qarası nəyə var, hamısını satdıq. 20 min götdüm, verdim buna. Sənətsiz verirsiniz, sənət nə verirsin? Deyir, 20 mini mənə verəsən, mən 3 gündən sonra, 4 gündən sonra keçirəcəm sənin adına. Niyə? Siz mənə ələ vermişsiniz güya, tutturmuşsunuz, belləmişsiniz. Nəsə... Siz tutturmuşsunuz onu? Mən, biz xəbərimiz yoxdur. Bizim heç evdə xəbərimiz yoxdur. Demək, 20 mində bir verdim, təzəldən fikir verin. 20 mində bir verəndən sonra
O müddətdə axı iki evin bir orda yeri var. Bu adamın da, Bağıyev Elşadın da evini keçirib öz adına. Özündən mənim 20 ildir. 21 ildir. Özə keçirdi bu ayağına. 2 ildən sonra gəlib ki, ev mənim adımadım, mənimdir. Mən 21 ildir orada yaşayıram. Öz ailəmlə. 4 nəfər bir otaqlı evdə yaşayıram. 21 ildə mən almışam. Mənim evimdə də ailə yaşayır. Mən elə bir kətdə yaşayıram, mənim evimdə də tanış bir ailə yaşayır. Bir dedi ki, daha doğrusu bu evi adına keçirin, bunun adı evini də adına keçirmək üçün. Bu dedi ki, evin, iki evin bir order olduğuna görə, evləri bir-birindən ayırmaq üçün, iki qupça eləmək üçün ev ölçülüb biçilməlidir. Mənə dedi ki, məni evə, bizim nümayəndələri evə buraxın, evi ölçsün, biçsin, sonra evi ayıraq bir-birindən iki dənə qupça eləyək. Mən sözümüzü bir ay şübhələndim, bunu buraxmadım evə. Evdəki yaşayan adamlara da xəbərdarlıq elədim ki, buraxmayın evə. Sonra gəldi kənddə səs-küy yaratdı ki, görürsünüz bir papka sənət hazırlamışam, sadəcə ölçülüb biçilməlidir ki, bu ev. İki evin bir-birindən ayrılması üçün iki dənə qupça olmaq üçün. Bunun kvadrat metri bilinməlidir. İki çıxarış çıxartmaq üçün. İki çıxarış çıxartmaq üçün. Belə bizi aldatdı, mən də evi adamı bıraxdım, evi ölçüb biçdilər. Sonra aradan bir müddət keçdi, səs-küy olandan sonra bu mənə getdi 10 illik davernus verdi ki, yox, mənə dedi ki 90 min pul lazım. Evi alqı-satqı eləmək üçün Vəzirə xanımın adından sən adına keçirmək üçün. Mən də bir yoldaş tapdım. Dedim, dedi hörmət eləyərsən mən pulu qoyarım, fərqi yoxdur. Bankdan buradan qoyarım, oradan çıxardarım, alıb verərik. Yaxşı. Vay, vay, sənət istəyəndə, sənət istəyəndə. Bu getdi 10 illik mənə davernus aldı getdi. Amma demə ha 90 min də qoyduq ora. Yox. 90 min söhbəti yoxdur. Vay. Mənə dedi ki, sənə 10 illik davernus verim. O davernusdan get 90 minə buradan qoy, oradan çıxart, evi keçirədim. Hə. Mənə 10 illik davernus verdi Elvinin adı ilə. Biz də getdik Asan xidmətə. Asan xidmətdə bizə dedilər ki, siz evi ala bilməksiniz. Evi banka qoyub 75 mində pul götür. Ev bankındır. Vay. 75 deyir, 77 min götürüblər. 77 min götürüb. 90 min qoyublar banka, bu qardaşının 3 otaqlı evini. 77 min pul götürüblər, şapkasını çıxıblar, bank çıxıb, 77 min götürüblər. Çox maraqlıdır. Əmək olmadan, gəlir olmadan, bank necə pul verir bunlara? Bir 10 min manat pul götürmək üçün adam bura yığılır, bax, boğaza yığılır. Bəli. Bank necə verir bunlara? Səvr eləyin ki, bunlar hansı yollan eləyibsə? O razılaşırlar da, bankda görünür, razılaşırlar. 77 minin 5 minini sonradan bildik ki, keçirib, o da Elvin Bakının yaxınlığında polis hərbidə işləyir. Onun adına aform verir ki, hərbidə bankdan pul götürəndə 4% verirlər. Hərbi işçisi olduğuna görə. Nəysə, çox müddət, heç Elvin adında da mən iş görməmişəm də. Bu nə tərmənə 10 illik davernus verib? Sən bilməlisən də, o mən niyə çox deyirsən ki, sən davernusu alanda etibarına mən, deməlidir ki, Elvin gəlsin versin də mən etibarına. İndi bu da dedi ki, sənə lazımdır, evini aform... Necə sən, ev, onun adına, o necə sənə etibarına mən verir? Tam bu qədər donmazaq, qardaş, günah sənin özündədir. Mən bunu yuridiski heç bir şeyini birinci dəfə rast gəldiyimə, bilmədiyimə, bu dedi, sən demirsən, pul qoyub banka, mən evimə adıma keçirmək istəyirəm. Yaxşı, Elvindən mən davernus alıb gətirirəm, verirəm sənə. Həmən davernusun əsasında sən get keçir evini, pulunu qoy, pulunu götür, mən iş getmirəm, keçir adına. Mən də həmən bu Vəzirə xanımla ikisi gəldilər yolun ortasında 10 illik davernusu verdilər mənə, hansı ki mən ora qol da çəkməmişəm, heç xəbərim də yoxdur, Elvini də görməmişəm. Getdilər mənə, getdik banka, dedilər ki, sizin eviniz başladı. Sonra mən dedim ki, bu evlə bağlı iki evin bir orderi var. Bunu da ələ keçirə bilər. Buna mən xəbər elədim ki, bu Elşad müəllimə dedim ki, siz evə adam buraxmayın, bu sənin evini də banka qoyacaq. Bu buraxmadı. Mən buraxmadım evə. Buraxmadı. Sonra bir müddət keçəndən sonra, çox çəkmədi bu Gülməmməd evin əsil yiyəsi rəhmətə getdi. Vay. Əsas şahid ortadan getdi. Əsas şahid getdi. İndi bunların əli burada var, yoxdur. Mən bunu... Həqiqətən də əlimdə sübut yoxdur.
Yəni çıxarışı onlar çıxardıblar. Çıxarış... Noyabrda 2022-ci ildə. Ondan sonra Gülməmməd rəhmətə getdi. Sırası da Gülməmməd rəhmətə getdi. 1-2 ayın içində rəhmətə getdi. Gülməmməd öləndən 2 gün sonra mən buna zəng eləyəndə ki, axı bu ev bankdadır, sən gəl bu işi həll eləyək. Dedi, nə ev, nə zat, bu ev mənimdir. Mən Gülməmməddən özüm almışam. 90 min verib özüm almışam. Sən evim var ki. Əşi, dedim, bu nə qəbətdir? Hətta 23 min anında. 23 min də getdi. Ondadır. Hələ o kişi 25. Valla, izləməcəm, qardaşım sən, sən dedik haqq eləyib. İndi... Ya, həqiqətən haqq eləyib, sən bu qədər avamlıq olmaz, bu avamlıq ne sən elədi? Elə şey olar, sən əlindən, gözündən görə görsən, içində saat tələyədir, gözlə kimi tələdir. Və gözlə düşürsün tələyə. Sadəcə biz anladıq, bizə inanmışıq. Ha, qardaş, bu qədər sən özüm üçün bayram türməyə düşür, dələdirdir. İndi təsəvvür eləyin... Elə şey olar. Dalış, təsəvvür eləyin, necə oldu? Sonra mən bunu elə oldu ki, gördüm ki, bundan ucu mən əlimdən çıxıb. Bu adamın adını, bu Elşad müəllimin evini keçirib, o evi də keçirib Vəzirə xanımın adına. Bu evi də keçirib Vəzirə xanımın adına. Kişini də keçirib Vəzirə xanımın adına. Hazır qeydiyyata salıb. Da keçirib Elvinin adına banka qoyub. Mən də evinə Şahini qeydiyyata salıb. Şahini qeydiyyata salıb. Sonra bunlar kətdəki evi də tikirdəkiləri yarımçıq evdə bütün işləri görəndən sonra tullayıb qaçdılar. Nəsə gəldim, vəkil tutdum, dövlətə müraciət elədim, məktublar yazdım. Demək, 2 ildir bu adamlar, 2 ildir bu adamlar qaçıb gizləniblər. Bunları tutub gətirdilər. Gətirdi. Vəzirə xanımı tutub gətirdilər. Kim tutdu gətirdi? Xətai rayonunun polis idarəsi. Polis idarəsi. Xanım polis idarəsi işdə tutub gətirdilər. Yo, onu işdən çıxarmışdılar. Bu işlərlə bağlı, dələduzluq ilə bağlı işdən çıxarmışdılar onu. Polis orqanlarına qoyulan. Mən getdim polis idarəsinə 17-ci bölməyə. Mən bunların adını verdim. Dedilər ki, belə işdən bağlı bunu işdən azad eləyib. Elə belə dələduzluqla bağlı. Vay, sonra elə oldu ki, dedilər kimdir? Dedim ki, Şahin müəllim. Həmən polis idarəsində, 17-ci bölmə, polis bölməsində dedim ki, Şahin müəllimi yoldaş, Hacı Şahinin yoldaşı. Dedim, yoldaşı Şahin, polis şöbəsində nə qədər polis işçilər var, dedi Hacı Şahin. Dedim, mən həddən qaldım. Dedim, hardan Hacı olub? Dedim, Hacı deyil bu. Bu dələduz dəyusun birisidir. Dedilər, sən nə danışsan? Bu elə bir geyimdə, elə bir maşında gəlir ki, bura. O gələndə biz ayağa qalxırıq. Bu Hacıdır. Dedim, əkki, vəziyyət belədir. Bu Hacı deyil, yalan alladır. Bu yolla belə, mən alladıq da belə. O şimdi nə vəzi, söhbət nəyə gəldi? Gəldi polis idarəsinə çıxdı. Xətai rayon polis idarəsində. Orada Elşən müəllim bizim işimiz aparırdı. Sağ olsun, elə qaydasını Vəzirə xanımı çağırdı yanına. Dilindən izahat da aldı ki, o da dedi ki, həqiqətən də mən bunu almışam, amma 90 min pul verib almışam, bilməmişəm, mən bunu qaytarıb verəcəm. Sonra aşkar olundu ki, heç pul zat da verməyib. Pul zat da verməyib. Pul zat da verməyib. Bütün dəlillərdə bütün aşkar olunub ki, bu pul verməyib. Sadəcə həmən Gülməmmədin yoldaşına deyib ki, sən ailən çoxdur, 5 dənə uşağın var, sən gəl belələ, bu evi sənətləri hamısına qol çək, o bir otaqlı evi Elşad müəllim, onu da mən almışam, onu sənə pay verəcəm, belə qızlar... Vay, qızlar... Bunlar hamısı izahatlarda var. Var, izahatlarda var. Pay verərik, nə? Bir müddət keçəndən sonra Ucay Vəzirə xanım gəldi Xətai rayon polis idarəsində, özü izahat verdi ki, mən bunu düzələməmişəm, səhv eləmişəm. Mən imkan verin, gedim hər şeyi, pulları zadıb, bankın pulunu ödeyim, qaytarım, evlərini verim. Nəysə bu getdi, bıraxdılar bunu daha doğrusu inanıb. Onunla da qaçdı, gizləndi. Nə tə gizləndi? Qaçıb ki, gəlmir. Bax, bu dəqiqə Hümmətov Şahin Sərdaroğlu, Şamilova Vəzirə Kamil qızı axtarışdadır, tapa bilmirlər. 2 dəfə apellyasiya, 5 adama satarlar bundan sonra. 2 dəfə apellyasiya məhkəməsi olur, gəlməyib. İndi böyük stop qoyardılar. Bundan da maraqlı hələ məsələlər var. Nə maraqlı, yenə nə maraqlı var? Gedib buradan bu adam həmən bizim yanımızdan qaça-qaça gedib Şamilova vəzirə prokurorluğa ki, mən həmən müddətdə polis idarəsində işləmişəm, polis şöbəsinin mənim işimə baxmaq ixtiyarı yoxdur, mənim işimə prokurorluq baxmaq.
Orada deyib düz deyirsən. Bu Elşən müəllimdən polis şöbəsindən aralaşdı. Getdi prokurorluğa sənədlər, uca getdi ora çıxdı. Orada da mən dəfələrlə prokurorluğa şikayətlər elədim ki, belə-belə bütün sənədlər hamısı orada. Sözüncü orada mənim işimə baxan Eyvazov Pünhan müəllimdir, müstəntiq. Sağ olsun, çox yaxşı doğlandı, yaxşı da işimə baxıb. Çox qabiliyyətli oğlandı. Söz sənəd, material, hamısını toplayıb. Hamısını aşkar edib, çıxardıb ortaya. Hamısını izahatlar. Bütün sənədlər ortaya çıxardı. Bu hazır prokurorluqdur? Xətayarın baş prokurorluq. Eyvazov Pünhan müəllim var, müstəntiq. Bütün araşdırıb, hamısını çıxardıb ortaya. Gedib həmən, üzr istəyirəm, Gülməmməd müəllimin yoldaşı, o evin əsliyyəsinin yoldaşından izahatlar alıb. Deyib ki, mənə bu 90 min zat heç bir şey verməyib, məni alladıblar, məni uğrajat eləyirlər, qorxudurlar ki, hələ səni öldürəcək, biləcək. Sən Allah, məni bu bəladan tutar. Bu da elə bütün sənədləri dəlb yığdı. Doğrudan da bunlar pul verməyiblər. Doğrudan da kimləri alladıblar. Bu həmən Elşad müəllimin evində adına keçiriblər. O üçün buna cinayətçi qaldırıldı. 178-ə 3-2 statiya ilə buna cinayətçi qaldırdılar. Verdilər məhkəməyə. Bütün dəlilləri toplayıb verdilər məhkəməyə. Xətai verildi. Orada bizim işimizə baxan Sülhana Hacıyevə. Sülhana Hacıyevə. Hakim. Hakim bizi qəbul elədi. Pünhan müəllim də, müstəntiq Pünhan müəllim də bütün açıqlamaları hamısını bunu açdı dedi. Ki, bu adamın daha doğrusu 2 sutka gətirib həbs elədilər həmən Vəzirə xanımı. 35-ci bölmədə saxlamışlar. 35-ci bölmədə qaldı. 2 sutkadan sonra bunun bütün hər şeyi aşkar olmağı üçün bunun müddəti artırılmalı idi 3 ay. Yəni 48 saat saxlaya bilərlər. Saxlama ehtiyacı var. Sonra bunu məhkəməyə verəndə bu Vəzirə xanım mənə dedi ki, məni heç kim tuta bilməz. Niyə? Çünki mənim atam uzun müddət rəis işləyib. Və polis rəisi işləyib. Aha. Anam polis idarəsində işləyib, mənim atamı da keçmiş daxili işlər naziri Ramı Yusubov qoyub işə. Atamı o qoyub işə, nə olur? Ramı Yusubov təkvə atası qoymuş, polisdə polisdə götürür. Daxili işlər naziri hamısı mənim əlimdədir, orqan hamısı, heç kimlə qorxmuram. Heç bir prokuroru... Onun əlində olsaydı, polis onu 2 tutka tuta bilməzdi. Polis onu tutka deməli elə deyil, elə yalan deyil. Elə deyil, yalan deyil. Bəli, yalan deyil, əlbəttə ki. Yox, ola bilsin ki də var haradasa. İndi dalına qulaq as. Məsələn, demək bu sözü mənə dedi, girdik məhkəməyə. Müstəntiq bütün dəlilləri hamısını açdı, qoydu ortaya. Dedi ki, bax, mənə də gəlib, izahat verib ki, qaytaracam evi. Polis idarəsinə də verib. Evin əsl yiyəsində izahat almışıq ki, bu bizə alladıbdır. Gülməmmədin yoldaşının əlindən də izahat alınır. Gülməmmədin özünün əsl evin yiyəsi, Gülməmmədin arvadından, Təhminə xanımdan da izahat almışıq deyib ki... Onları bildim, kristaldaşı... Hətta Xətai rayonundə məhkəmə olanda zəng elədilər Gülməmmədin yoldaşına, telefonla zəng elədilər ki, sizə pul verildi, yəni özü götürmədi, yoldaşı götürmədi, oğlu götürdü telefonu. Nurlan adında oğlu var. O götürdü telefonu. Yəni, ondan soruşdular ki, yəni, sizə pul verilib evə görə, evi alıblar və sizə gir sizdən pul verib, yoxsa yox. Deyib, bizə bir qəfi ilə pul verməyiblərdi. Deyib, bizə pul verməyiblərdi. Halbuki, Xətai məhkəməsindən zəng edib, bunu soruşublar. Hələ bundan sonra vəzirəni təzdən bıraxdılar. Təsəvvür eləyin ki, məhkəmədə bütün həmən bu evin əvvəl gündən başlayandan axırına qədər bəlkə 10 dənə, 15 dənə səs yazıları var ki, həmin kahinin də, vəzirənin də, hamısının səs yazıları var ki, deyir, hə, burada İlhamın deyib, Abuşlu İlhamın deyib. Mən buna sadəcə kömək eləyirəm. Hamısı səs yazıları var. Səs yazısını qoyduq bu Sultanın qabağına. Hamısını qulaq asdı. Hamısına qulaq. Bütün dəlillərə də qulaq asdı. Fərahət qazandırdı, çıxartdı çölə. Sonra mən burada bir az səhv gül qaldırdım ki, axı bu 178-ci 3-2 ilə cinayət işi qaldırılıb, bu adam həbs olunmalıdır. Öyə küllü miqdarı. Küllü miqdarda başqa adamlara da ziyan vurub. Həmən Sülhan... Yox, zaten indi burada Əlvan Şükürə hüquqşünasdır, keçmiş polis əməkdaşıdır, deyir ki, tutulursa, sonra bıraxılırsa, bunun arxasında 100% ödəniş durur. Yəni, pul ödəyir, hakimə çıxır. Yəni, pul verin, bıraxılır. Bəli, bu
yaxın bir müddətdə əgər cinayət varsa ortada, ha, yəni bu yoxsa mən bu konkret bu qızla var deyə bilmərəm. Aşkar olubdur. İndi təsəvvür edin ki, mən orada biraz bu məhkəmə Sülhana Hacıyeva deyəndə ki, mən yuxarı orqanlara müraciət edəcəm. Siz niyə belə eləyirsiniz? Bizi ikimizi də vaxtı məhkəmədə zaldan çıxartdı bizi. Zaldan çıxartdı. Dedi, şikayətçiləri qovladı. Şikayətçiləri qovladı. Şikayət edirsən, kimə nə deyirsən deyir. Dedi, kimə nə deyirsiniz, özür bilərsiniz. Bu nə gözəl sözdür. Kimə nə deyirsən deyir. Biz şikayət yazdıq apellyasiya məhkəməsinə. Qərarı verdi o xeyrinə. Bəli. Oradan da buraxdılar onu. Oradan buraxdılar, apellyasiya məhkəməsinə verdik. Apellyasiya məhkəməsində oturduq. Orada da apellyasiya məhkəməsinə aparan Qədim Babayev idi. Qədim Babayev, apellyasiya məhkəməsinin hakimi. Bəli, bəli. Qədim Babayev. Hansı ki, o müddətə qədər bir neçə adamlara xahiş eləyiblər ki, Vəzirə xanımla, Vəzirə xanımla onun atası kimlər-kimlər bizə xahiş elədi ki, bizə imkan verin, biz bunu yoluna qoyaq. Biz dedik, sizdən nə istəyirik ki? Prokurorluq da dedi ki, cəmatın evini qaytarın, biz sizdən nə istəyirik ki? Talbot villaları, bütün evləri, qəşəng evləri var, villaları var, hər şey. 2 milyona dəyən villaları, Rabot prospektdə var, Asiman yanında. Sonra başqa evləri. Və həmin bu qızın. Qızın da, bu Şahinin də ikisinin. Və bu Şahin adan alıb onu. Sonra 3 dənə bilmirəm, 3 dənə bahalı maşınları var. Sözüm başqa şeydir. Bu Qədim Babayev bütün bu səs yazılarını, bütün bu müstəntiq Pünan Eyvazov bütün dəlilləri hamısını xırdalayandan sonra biz 100% dedik ki, bu apellyasiya məhkəməsində ola bilməz ki, məhkum olmasın. Bizim sözümüzlə nə qədər danışdığımız heç birində bir qiymətləndirməyib. Eyvaz müəllimin də, Pünhan müəllimin də prokuror, müstəntiq, prokurorluğun müstəntiqi Pünhan müəllimin də sözünə bir dəlil, bir qiymət verməyib. Yəni prokuror da hesaba qoymurlar. Bəli, prokuror da qiymət verməyib. İşi bəraət qazandırıb bıraxdılar. Hansı ki necə? Bəraətdə nə yazırlar bax? İndi fikir verin. Bu ən dəhşətçisi nədir? Apellyasiya məhkəməsinə birinci yazıldıq ayın 29-unda. 27-si. Dedilər ki, Vəzirə xanım xəstədir, gələ bilmir. May ayının 27-sində. May ayının 27-sində. Xəstədir, gələ bilmir. Apellyasiya məhkəməsi elə bir dayandırıldı. Bizə dedilər ki, dayandıraq apellyasiya məhkəməsini. Özü iştirak edəsin deyə. Biz dedik ki, iştirak edəsin. Biz etiraz edədik, dedik, özü iştirak edəsin, özü də olsun. Aynı 29-una keçirildi. 29-unda Vapşı Vəzirə xanım gəlmədi. Dedi ki, xəstəxanada yatır. Əməliyyat olur. Pünhan Eyvazov, müstəntiqimiz, xəstəxanadan da xəbər bilib. Deyiblər, belə bir adam olub da çıxıb da. Burada adam yoxdur. Hətta o məhkəmədən qız da zəng eləyib ora, baldəsə. Yəni bu qadın. Araçlar aydın məsələ ki, hansısa bir kağız gətirə bilərlər. Gedər bir gün yatar, orada bir tanış da ala bilərlər. İndi əsas məsələ nədir? Əsas maraqlı burada nədir? Bu adam məhkəməyə gəlməyə. Buna bəraət verib çıxartdılar çölə. Dedilər ki, bunda cinayət yoxdur. Axı dedi, biz atqaz eləyirik ki, bu məhkəmə olmasın. Olmasın, özü iştirak eləsin. Özü iştirak eləsin. Siz məhkəmə, Qədim Babayev, onu dediniz ki, olar, məhkəmə keçirilməlidir. Niyə görə? İndi yəqin ki, aradasa yenə sivyaz tapıblar. Bunlarla. Keçirilsin, yaxşı, deyirsiniz, keçirilsin. Bu məhkum olması 178.3.2 ilə cinayətçi qaldırılan adam indi siz mənə başa salın görüm öz iştirak eləmədən nətər bəraət qazanıb çıxa bilər? Bəraət qazandırıb çıxardılar vaxşı çölə. Mən də dedim ki bu məsələni yuxarı orqanlara çatdıracam. Qədim Babayevə dedim. O da dedi, get kimə deyirsən. Sən deməyəcək, get kimə deyirsən. O da dedi, get kimə deyirsən. O da dedi, get kimə deyirsən. Mən üzr istəyirəm. Mən üzümü tuturam. Ali Məhkəmənin yəqin sədrini deyəsiniz. İnam Kamilov. İnam Kərimov. İnam Kərimova. Üzümü tutub deyirəm ki, bu nə hərc mərclikdir? Bu nədir belə? Cəmadın ailələrinin evini zəbt edir, götürürlər, çıxarıb atırlar bayra. Cəmadın ailəsi çöldə qalıb. Və bu nə cür olacaq ki, bu
bəraət qazandırıb çıxardırlar çölə. Sonra çıxandan sonra mənə deyirlər ki, gülə-gülə mənə dedilər ki, gördün nətər oldu. Mən sənə dedim ki, heç kim mənə heç deyə bilməz. İndi mən İnam Kərimova üzümü tutub deyirəm. Bu nə məsələdir? Həmin Vəzirə xanımın vəkilidir. Bu nə başlı, öz başınalıqdır. Həmin Vəzirə xanımın vəkilidir, gülə-gülə. İnam Kərimovdan ki, bu işdən bağlı, bu işdən bağlı, bu işə ciddi yanaşsın. Əgər bu işə ciddi yanaşılmasa, mən məcburam ki, Taci Mehriban xanımın qəbuluna gedim. Çünki bu həzmərcilik bu dərəcədə ola bilməz. Bunlar nə qədər özlərinə arxayındılar ki, bu iki dənə məhkəmə, Sülhana Hacıyeva ilə Qədim Babayev belə arxayın danışır ki, get kimə deyirsən deyir. Dünya tərəbəlik deyil ki, özbaşınalıq deyil ki. Mən nə qədər İnam Kərimovun barəsində eşitmişəm, çox gözəl işləyən, qanunla işləyən hər tərəli. Bu nə dərəcədə bu yaddan çıxır ki, belə bir cinayətkarı elə qoyurlar o məhkəmə işləməyə, özü də özündən deyir ki, get kimə deyirsən deyir. Axı, bu nə özbaşınalıqdır? Xahiş edirəm bununla bağlı ciddi maraqlanasız. Mən yenə deyirəm ki, Kamran Əliyev də müraciət edir, baş prokurora da zəhmət olmasa baş prokuror zaten rayon prokuroru işi düzgün aparır. Düzgün aparır. O düzgün müraciət edirdi vaxtı prokuror işi düzgün aparmazdı. Mən baş prokuror deməsin. Mən prokurorluqdan heç bir şikayətim yoxdur. Niyə görə? Prokurorluq işini düzgün aparır. Bəli, düzgün işi düzgün aparır. Düzgün aparır. Dərəcə qaydasında hazırlayıb verirlər məhkəməyə. Prokurorluq həmən Pünhan Eyvazov da deyir ki, prokurorluq deyir, o ki, prokurorluq. Bizim ixtiyarımız yoxdur məhkəmənin işinə qarışaq. Biz bütün... Yox, prokurorluq deyir ki, biz onu tuta bilmərik. Yəni, verir polis idarəsinə, polis idarəsi onu tutmur. Bizdən asılı nə varsa biz hamısını həll edirik. Sahili də tutmur, vəzirəlində. Bizdən asılı nə varsa hamısını həll edirik, veririk məhkəməyə. Məhkəmədə nə yolundan olsa çıxırlar bunlar. İndi ona görə deyirəm ki, İnam Kərimova xahiş edirəm ki, bu işə ciddi baxsın. Vabşı bütün səs yazımlarında, yayımında paylansın bu şeylər ki, belə hərci-mərciliyi olmaz. Bu nə deməkdir? Bu adamın atası rəis vəzifəsində işləyib, anası polisdə işləyib. Mən Ramil Yusubovun Daxili İşlər Naziri mənim əlimdədir. Bütün polis idarəsi, bütün orqan mənim əlimdədir. Mənə heç kimə iş eləyə bilməz. Bu nə deməkdir? Bu kimə arxayındır belə? Xahiş edirəm, İnam Kərimov, bu işdən bağlı çox ciddi yanaşasız bu işə. Bu işi necə deyərlər həll eləyəsiz. Oldu. Başqa deyəcəyiniz var mı? Ta dediniz, dediniz də. Mən də öz növbəmdə, həm də mən səslənirəm elə. Görürsünüz, belə şeylər olur. Dəyərli izləyicilərimiz. Mən hər dəfə deyirəm ki, əsas məhkəmədir, əsas məhkəmədir. Əsas həqiqətən də məhkəmədir. Mən... O, polis də işini düzgün aparıb. Bəli. Prokuror da işini düzgün aparıb. Bəli. Məhkəmə son qərar sahibi, söz sahibi olduğuna görə onun dediyi olur həmişə. Yəni, xanımı həbs edirlər 2 sutka, 48 saat saxlaya bilər polislə prokurorluq. Bəli. Ən çoxu 48 saat. 48 saatdan sonra əgər adam buraxılmasa, onda əmin orqanın, ya polis olsun, ya prokuror olsun, onun üstündə cinayət işi qaldırmağa məhkəmənin onun bunun ixtiyarı var. Qanunsuz vətəndaş həbs elədiyinə görə. Deməli, vətəndaşın qanunsuz həbsini qanuniləşdirmək üçün məhkəmə qərarına ehtiyac var. Hakimin qərarına ehtiyac var. Bəli. Apardılar məhkəməyə. Məhkəmə polisə də, prokuror da dedi ki, yox, qardaş, mən burada cinayət görmürəm. Vəssalam, xoş getdiniz. Mənə çox maraqlıdı ki, yəni biz zərər çəkmiş adamlar sözümüzü dedik, prokurorluğun müstəntiqinə düzəməlli söz qoymadılar verməyə. Niyə görə? Çünki bütün açıqları, açıqlamaları açıqladı, qoydu ortaya, heç birinə məhəl qoymadan münasib bıraxdılar. Bu cinayətkər, bu cinayətkərləri nə tər olur ki, neçə ayda bu məsuliyyətə cəlb olunmur, çöldə gəzirlər. Həm də bir sözlə deyim, bu Vəzirə xanım, yəni, bunun fikri yoxdur ki, ya bu evdə yaşasın, neyəsə, bu alıb, deyək bu, banca şey deyir ki, bu sənətləri əlinə keçirdir. Banca qoyum, deyək bu, pulunu götürüm oradan tez. Azərbaycan mülkü var, dövləti var, mən özüm 4 nəfər ailə bir evdə yaşayıram, bir otaqlı evdə yaşayıram.
21 ildə orada yaşayıram. Siz inanırsınız ki, mənim ailəm bu dəqiqədə çöldə qalıb, o adam evi alıb elimlə. İndi də uşağım 8-dəkəyə düşür ki, 3-cü sinif şagirdi uşağım. 2 ildə çöldə qalıb, mənim evimi əlimdən alıb, özü də deyir, əlindən nə gəlir gedir. İndi uşaq qorxur ki, indi də gəlib bizi evdən çıxardarlar, polislər gəlir. Zaten iş gedir ora. İş gedir ora. Ali məhkəmənin qərarı da çıxandan sonra, bəli, artıq ondan sonra iş yönləndiriləcəkdir icraya. Bəli. Mən bilən apellyasiyadan sonra artıq iş icraya yönləndirilməlidir. İndi yəni evdən sizi çıxardacaqlar. Bu bir mənalıdır. İndi mən 4 nəfər külfətlə 73 yaşında anamla çöldə qalmayım. Bunun öz villası var, dövləti var. Yox, onun sənə bir villası var, nəyi var? Əsas odur ki, sən 2003-cü ildən 20 ildirsə o evi alırsan. 21 ildir orada yaşayırsan. 21 ildir orada yaşayırsan. Ya, bu söhbət ondan gedir. Yoxsa anamla qaldım, qardaşımla qalsan, onun məsələ daxili yoxdur. Sən o deməkdir ki, sən anamla qalırsan deyə qanunsuzluq edə. Onu sən qanunsuzluq eləməyib sənə. Sən indi aldanırsan. Bax, evin yiyəsinin arvadı da deyir ki, bizə pul verməyib. Vəzir xanım bizə 90 min verməyib, heç nə verməyib. Amma orada təsdiq olunur da ki, siz o evi alırsınız. Təsdiq olunur. Məndə hətta pulun nömrələri də var, hamısı sənəd də var, hamısı kağıt prokurorluğa verilib hamısı. Evin əsl yeri. 4100 dolların bütün seriyaları hamısı var orada. Evin əsl yeri. Məmməd öz yoldaşı deyir ki, mənə 90 min zat heç bir şey verməyib, mənə sadəcə alladıb. Evi mən İlhama vermişəm, Elşada vermişəm. Hamısını səs yazısı da var, müstəntiq çağırıb bütün izahatlarını alıb hamısını. Qolda çəkdirib, dəfələrlə mənə deyir ki, istəyirsiniz məhkəmədə mən gedim, özümü oturum. Digər bu adamlar kimə arxayınsa, deyirlər ki, get kimə deyirsən de. Yəni deyirlər ki, arxamız çox güclüdür, onlar elə deyirlər. Olsun görətin, hələ verin Ali Məhkəməyə, baxaq görə indi Ali Məhkəmə nə deyəcək bura. Son söz Ali Məhkəmənindir, Ali Məhkəmədən sonra da Konstitusiya Məhkəməsi var, ondan sonra Avropa Məhkəməsi var. Gələk biz gedik haqqımızı Avropa Məhkəməsində. Sözün axırında yenə İnam Kərimovu mən xarş edirəm, bu işdən bağlı çox maraqlansın. Yəni məhkəmələrlə ciddi maraqlansın. Sülhana Hacıyeva Qədim Babayev haqqında ciddi tədbir görsün, axı bu kimə arxan olur ki, bu dəqiq dəlillər ola-ola bu adamı azadlığa bıraxsın, bizi də çöldə qoysun. Bu bağışlanmayan bir şeydir. Oldu, təşəkkür edirəm. Çox sağ ol. Çox sağ ol. Qardaşlarımızı yola sal. Sağ ol.